Keçen dönem fevralın ikisinde, keçen ayda ben Nazirlər Kabinetine gitmişim. Polis mənə deyir ki, burada heç kəs yoxdur, hamısın korona tutulub. Bal, qaymaq, ikra yiyen nazir koronaya tutulur. Bu ağacından ölenler bunlar niye koronaya tutulmur? Maska da giymir. Niye tutulmur o kişi? Oğuz rayon sakini Teymur Şah Hüseynov ve xanımı Leyla Şah Hüseynova Əmək ve Əhalinin Sosial Müdafiəsi Nazirliyi karşısında etiraz aksiyası keçiriblər. Teymur Şah Hüseynovun sözlərinə görə şəxsi ve xanımının xəstəliyi səbəbilə 50 dərəcəsi almaq üçün dəfələrlə aidiyyatı qurumlara müraciət etməsinə baxmayaraq nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. Şah Hüseynov Teymur qəhrəman oldu. Oğuz rayonundan gəlmişəm. 50-yə görə gəlmişəm. Mən bir ailədə 2 nəfərik, 4 nəfərik, ikisi xəstədir. Dəfələrlə sənədlərimizi müraciət eləmişik. Heç bir cavab yoxdur. Cavab var olmağına imtina verilir. Yəni 50-yə görə heç bir cavab verilmir. Gəlmişik Əmək Sosial Müdafiə Nazirliyinə keçən ayda fevral ayın ikisində orada olmuşuq. Gəlmişik deyiblər ki, gedin Şəkiyə. Şəkidə Vitek'dən keçin. Sizin işiniz həll olunacaq. Şəkidə Vitek'dən keçmişəm, gəlmişəm. Tezəldəndən çağırıblar bura. Burada gəlib komissiyadan keçmişəm. Komissiyadan keçmişəm. Deyib ki, bir həftəyə Şəkiyə yollanacaqsın. Cavab. Bir həftə Şəkidən heç bir xəbər yox. O günləri Şəkiyə getmişəm. Şəkidə deyirlər ki, hələ heç nə yoxdur. Deyirəm, bu belə iş olur, bu niyə belə olur? Deyir, nəyə çağırırsan, nəyə quş qırırsan? Sən hələ gələn ildir burada, bura gələsən. Deməli, bu insanlarda insanlıq deyən bir şey yoxdur. Bunlar oturduğu vəzifəsindən istifadə edib, xalqı ədərlir. Cənab Prezidentimiz də deyir ki, xalqın, məmurlar xalqın qayğısına qalmalı. Cənab Prezident, bu siz deyən məmurlarınız. Sahil Babayev, sən çıxıb Cənab Prezidentə deyirsiniz, demişsiniz ki, mən dövlətə bu qədər, dövlət büdcəsinə bu qədər xeyir vermişəm. Sən ama bu xeyri hardan vermişsən? Mən yaşadığım qəsəbədə 40 ailə yaşayır, 38-40 ailə yaşayır. Bundan 7-8 nəfəri süpürgə işləyir. Bu işləyən adam yoxdur. Sən bu gəliri, sən bu dövlətə bu gəliri hardan verirsin? Belə haqsızlıq olar. Hər rayonda bir dənə biznes qurmuşsan. Bir dənə biznes qurmuşsan, 3-4 nəfər 30 durmuşsan çiyinlərində xələtlə. Ha. Bu rayonda bu biznesdir. Bu şöbə deyil. Bu biznesdir. Bu rayonda varsa bu cəmaat burada nəyini? Nəyə görə yığılıb bu cəmaat burada? Xəstələri hamısını soğuk asfaltın beton üstündə qalır. Hələ içərin çəkin. İçəri nə vəziyyətdir? Buraxılmır. Elə bil ki, dövlət vətən xainləri, reşotkanın bu yüzündə saxlayır. O yanında da 4 dən polis. Dəfələrlə müraciət edilmişəm. Prezident administrasiyasına müraciət edilmişəm. Cənab Prezidentə məktublar yazılmışam. Əmək Sosial Müdafiə Nazirliyinə, İnsan Hüquqlarına, Səhiyyə Nazirliyinə bir xəbər yoxdur. Respublika Prokurorluğuna zəng eləmişəm, vəziyyətimi demişəm. Daxili İşlər Nazirliyinə zəng eləmişəm, vəziyyətimi demişəm. Demişəm, mənim evimdə qaz yoxdur, işıq yoxdur. Belə yaşayış olar. Budur inkişafımız. Sovet onlayn sistem qurulub. Sovet hökumətin traktoru bunun onlayndan sürətli gedirdi. Əhali bu vəziyyətdə deyil. Budur sənin onlayn sisteminə. Hər dönə sənə 3 aydan sonra cavab gəlir. O da imtinanla gəlir. İnsan hüquqlarını bezi baxır da daha elə bir vəziyyətə gəldim, insan hüquqlarını götürüb telegram vurmuşam ki, mən vətəndaşlığımdan imtina edirəm. İnsan hüquqlarını telegram vurmuşam, bir cavab gəlməyib. Zəng eləyəndə deyiblər ki, tək sən deyilsən ki, gündə 250-300 nəfər müraciət edir.
Vətəndaşlığından imtinaya görə gündə 300 nəfər müraciət edir, deyib bəli. Bir ayda 9000 nəfər insan olur. 9 nəfər də hər ailə sahibi bir nəfər olanda bu gəlib 50 min, 45 min adam olur. Bir ayda, bir ildə bu 600 min adam olur. 600, yarım milyondan yuxarı insan vətəndaşlığından imtina söhbətinin işlədir. İmtina edir bizi. Nəyə görə? Sahil Babayev kimlərini bilir. Belə məmurları. Dünən gəldim. Buradan Davud Alaşına keçdim. Keçdim içəridə 3-4 saat gözlədim. Axırda orada bir Davud Alaşına keçdim. Keçdim. O keçən dönə bizi yoxlayan Natiq doktor qaçdı, gizləndi. Saat 7-nin yarısına qədər burada olmuşam, qaçıb gizləndi. Axırda saat 7-nin yarısında Akşin müəllim gəlib, müdür mavini gəlib, şəxsiyyət vəsiqələrinizi götürüb aparıb, deyib ki, sizin əlliyiniz bayramdan sonra veriləcək, yoldaşıma da imtina cavabı gəlib. Dedim ki, yaxşı, mənə 50 üçün verdin, ikinci qrup 50. Bu adamın 5 dən xəstəliyi var. 150 manatla mən 5 dən xəstəliyə nətər mal deyirin? Deyirsən, cavab vermirsən ki, get xəstəxanada yat. Yatdı, getdi xəstəxanada. Xəstəxanada bir dən xəstəliyinə mal deyirin. Qalan 4 dən xəstəliyinə dərmanını kim alsın? Haradan gəlir? Gəlin, gedin xəstəxanalara baxaq, nazirin fermasına baxaq. Nazirlərin fermaları xəstəxanalardan yaxşı vəziyyətdədir. Hansı xəstəxanadan danışır? Gəlin, gedəyin, instituta baxaq. Qanunlardan danışırlar. MBM xəstəsinə 1.3.5 maddəsi ilə birbaşa pensiya verilməlidir. Sağ ol babayı, bunu sən bilirsən. Bilmirsənsə, bax bu dönədə mən deyirəm. Nazirlər Kabinetin qərarı var. Keçən dönə, fevralın ikisində, keçən ayda mən Nazirlər Kabinetinə getmişim. Polis mənə deyir ki, burada heç kəs yoxdur, hamısın korona tutulub. Bal, qaymaq, ikra yiyən nazir koronaya tutulur. Bu acından ölənlər bunlar niyə koronaya tutulmur? Maska da geyinmir. Niyə tutulmur o kişi? Bu vətəndaş gələndə koronaya tutulur. Sağ ol babayev, onlara verin pensiyonu, koronaya tutulub, köməkli eləyin. Cənab prezident dəfələrlə deyir ki, hansı məmurdan şikayət olsa, o cəzalandıracaq. Bir elə məktublar yazmışam. Hani, mesaj, mən mesaj çatsa, signal çatsa, cəzalandırılacaq. Bu mesaj signal deyil. Bu uca televokat. Mən cəza görmədim. Respublika prokurorluğuna müraciət edirəm. Əmək Sosial Müdafiə Nazirliyinə müraciət. Səhiyyə müraciət edirəm. İnsan hüquqlarını, prezident administrasiyası. Kimə deyək? Gedin, yaxşı olacaq. Nə yaxşı olacaq? Mənim evimdə qazım yoxdur, işığım yoxdur. Nə yaxşı olacaq? Mən öcə 2 ildir işləmirəm. O bununla 1-2 kilo un alırıq, borç xərc. Bu da daha öcə alınası adamdır. Nə pul alası adam yoxdur, nə un alası. Bir insandan bir dəfə borc edilirsən, ikinci dəfə da kimə borc edilirsən? İkinci dəfə bir dəfə eləyəndə ikinci dəfə qaytarmalısan ki, yenə də ticərdən mən biliyorum. Şəhsəyinə və Leyla. Birinci nevrozam. Ağciyərimdə problem var, zobum var, ürək çatışmamazlığı, süd vəzimdə problem. Yəni, bunlar ola-ola, mən pul yoxdur ki, məsələn, gem yoxlanım mən. Xəstəxanada, ağciyər qox, xəstəxanada da yatmışam, iki dəfə yatmışam. Xəstəxana nə verir? Tabletka verir bir dənə, yazır, firma dərmanlarını yazır, mənim imkanım yoxdur onu almağa. Evdə olanda yenə qolu məqrəbə nəsə köməkli eləyir, gedib alırsan, indi daha almağa da yer yoxdur. Danışanda hamısı qanundan danışır. Hansı qanundur? Bax, hanı qanunlarınız? Bir vətəndaş bu qədər yerlərə müraciət edir. Buna haqsızlıq olunur. Bu qədər haqsızlıq. Hanı, hansı qanun? Nazirlər Kabineti qərar verir. Bu millət keçən illəri Nazirlər Kabinetinin qərarına hörmət qoyub,
aylarla evde dustaq oldu. Ki bu dövlətimizi idarə edən Nazirlər Kabinetin qərarıdır. Biz buna hamımız baş əyməliyik. Bax bu millət, bu Azərbaycan xalqı bunu elədi. Və Sahil Babayev, sən neynədin? Və qalan qurumlar, qalan qurumlar, siz neynirsiniz? Siz bir dəfə bir müraciət eləyəndə sənədi qaldırıb demirsiniz mi ki, bu insana filan qanunu, filan Nazirlər Kabinetinin filan maddəsinə görə pensiya düşməlidir. Niyə verilmir? Pul olmasa dünən gecə asfaltda qalmamışam, bu gecədə qalacam. Daha Serovna rayon oldu, bura oldu. Elə orada da işıq yanmır, burada da yanmır. Orada da soyuqdur, burada da soyuqdur, qaz yoxdur. Bunun fərqi nədir ki? Mən dünən axşam burada axşam müəllimə dedim bu fəriyyəti. Hamısını dedim. Dedim 150 manat əlilik verəcəksin. 150 manat. 150 manatla bunun 5 dənə xəstəliyi nətər müalicə edir? Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə göndərdiyimiz sorğunun cavabında deyilir. Stat. Oğuz rayon sakini Şahhüseynov Teymur Qəhrəman oğluna artıq əlillik təyinatı aparılıb. Belə ki, Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyində onun mövcud sağlamlıq vəziyyəti əyani şəkildə ətraflı müayinə edilib. Müayinə zamanı onda 50 əlamətinin olduğu müəyyən edilib. Bu səbəbdən də qanunvericiliyə uyğun olaraq Teymur Şahhüseynova 2-ci dərəcə 5 il müddətinə 50 təyin edilib və 50 dərəcəsinə müvafiq olaraq da aylıq sosial ödənişlə təmin olunacaq. Şahhüseynova Leyla Zəkəriyyə qızının 50-liyinin qiymətləndirilməsi isə tibb müəssisəsi tərəfindən elektron sistemə daxil edilmiş göndəriş əsasında aparılıb. Müəyyən edilib ki, vətəndaşın tibb müəssisələrində keçdiyi müayinə və aldığı müalicə kurslarının sayı yetərli deyil və xəstəliyin müalicəsi üçün müalicə kursları davam etməlidir. Bu səbəbdən əlillik təyinatından imtina qərarı verilib. Leyla Şahhüseynova müraciəti əsasında Agentliyin Tibbi Sosial Ekspert Komissiyasının eksperti tərəfindən əyani şəkildə də müayinə edilib. Müayinənin nəticəsinə əsasən də əvvəlki imtina qərarı qüvvədə qalıb. Statın sonu.